Ay daşkın bura ki, hə. Baxın, Azadxanovun məsuliyyətsizliyin ucbatından bugün ağır xəstənin dializin, dərmanların basıb satıb yiyərək bir aydır, iki aydır dərmanlarını ala bilmirəm hal-hazırda. Hal-hazırda durumu getdikcə ağırlaşır. Budur, bütün adiyyatı üzrə orqanlara məlumat verir ki, hər şey qaydasındadır. Amma bugün xəstənin dərmanlarını yiyərək və bugünləri pis günə qoyubdu xəstəni. Və budur, adiyyatı üzrə orqanlar. Bütün prokurorlar da demişəm, baş prokurorluğuna. Çox təəssüf ki, yəsizdir. Təəssüf ki, Azərbaycanda yəsizlikdir Cəlləbad rayonu. Bir şey almak mı? Yazıyor senin bir şey almak mı?